mütəmadi olarak verilişimizde Azerbaycan'ın müxtəlif ərazilərinə virtual bir səfər edirik. Bugünkü virtual səfərimiz təbii ki artık Ordubada olacak. Ulularımızdan bize yadigar kalan ve aynı zamanda da keçmişle geleceği birbiriyle birleştiren arada bir körpü olan tarixi abidelerden bahsedeceği, aynı zamanda ümumiyyətlə Ordubad'ın her bir meydanda mütləq şekilde kehrizler, tarixi abideler, məscidler ve belə deyək, çınarlar mevcuddur. Ve yegane şehirdir ki, bak buradaki kehriz şehrin bütün ərazilərini birleştirir. Ordubad Azərbaycanımızın, Naxçıvanın en güzel köşelerinden, mekanlarından biridir. Bu şehre biz indi virtual səyahət edəcəyik. Həmin o məhəllələr ki var, haqqında bəhs etdiyimiz o çınarlarla zəngin, həmin o sanki müasirliklə keçmişin bir körpü rolunu oynayan bax bu şehrimizde neler var, hazırladığımız sürətdən birlikte tamaşa edək, virtual səyahət edək Ordubada. Tarixin o üzüylə bu üzünü birləşdirən, keçmişi özündə miras saxlayan Ordubad. İnzibati cəhətdən 5 məhəlləyə bölünən şəhər məhz buna görə Naxçıvanın digər şəhərlərinə fərqlənir. Məscid, çınar və kəhriz. Burada hər məhəllə meydanı özündə bu üçlüyü birləşdirir. Söhbət min illərin tarixini özündə yaşadan Ordubad rayonundan gedir. Biz isə Ordubadın ən qədim və ən böyük məhəlləsi olan Sərşəhər məhəlləsindəyik. Məhəllənin baş meydanında yerləşən məscid 18-ci əsrə aid edilir. Çınarın isə 350-dən çox yaşı var. Onun yaxınlığında yerləşən kəhrizin isə tarixi daha qədimdir. Ordubadın ən qədim məhəlləsi olan Sərşəhərdə də yaşı səbəbiylə köhnə tikillərin sayı çoxdur. Şəhər mərkəzində yerləşdiyindən bütün istiqamətlərdə hərəkət edənlərin yolu mütləq buradan keçir. Bu məhəllədə varlı sanlı adamlar yaşayıblar. Şəhərin mərkəzi məhəlləsidir bura. Bu məhəllənin aşağısında olan böyük meydan Sərşəhər meydanıdır. Yəni şəhərin baş meydanı. Bu məhəllə şəhərin baş məhəlləsidir. Burada qədimdən varlı adamlar yaşadığı üçün Varsan məhəlləsi adında olubdur. Zəngilbab və Taqqılbab. Ordubadın qədim məhəllələrində yerləşən evlərin əksəriyyətində məhz qapıların üzərində bu zənglər mövcuddur. Zəngilbab çaldıqda evə gələn qonağın xanım olduğu bilinir, Taqqılbabda isə kişi olduğu müəyyən edilir və qapı ona görə açılır. Qapılar isə qoz ağacından hazırlanıb və müasir dövrdə davamlılığına görə dəmir qapılarla belə rəqabətə girə bilər. Qədim tikililərin əksəriyyətində bu belədir. Buradan 6 evə xod, 3 evə xod, dama xod, belə 8 dənə taxçalı. 100-dən çox evin yaşı var. Baxmaya 100-dən çox yaşı olduğunu, mən bu işçəni, dəhlizəni qədim formada saxlamışam. Heç bir iş görmürəm. Qadımlıq bilinsin. İllərdir Ordubadlılar həyat mənbələrini də göz bəbəyi kimi qoruyurlar. Həm də özlərinə məxsus formada. Söhbət məhəllələrin meydanlarında, eləcə də yaşayış evlərinin həyətində unikal hidrotehniki qurğulara malik olan kəhrizlərdən gelir. Hazırda 30 kəhrizdən aktiv istifadə olunur. 20-yə yaxın quyunun istifadəsi ilə, yəni o 40 ayaqlardan, quyulardan keçərək gəlib Sərşəhər məhəlləsində üzə çıxır. Üzə çıxandan sonra həm bunun suyundan içməli su kimi istifadə olunur, həm də ən azı 60-70 təsərrüfat həmin sudan suvarma suyu kimi istifadə edirlər. Qeyd edək ki, fevralın 21-də ölkə başçısının müvafiq sərəncamı ilə Ordubad Dövlət Tarix Mədəniyyət Qoruğu yaradılıb. Bununla da Azərbaycanın incisi Ordubad ərazisində yerləşən abidələr bərpa olunmaqla yanaşı həm də daha yaxşı mühafizə olunacaq. Torpağın qızıldır, suların şərbət, köhnə libasını atdın Ordubad. Gülübdür üzünə nurlu saadət, sən də öz ağzına çatdın Ordubad.